безопасности танцы, полета, ручная кладь должна быть размещена на багажной полке и под сиденьем кресла перед вами. Будьте осторожны, открывая багажную полку. Аварийные выходы и проходы должны быть свободны от ручной клади. Бортпроводники окажут вам необходимую помощь в размещении. Благодарим за внимание. Please be careful when opening the overhead bins. All aisles and emergency exits will be free of any personal item. Ну что, Али? Мы приехали. Холодно. Вот она Камчатка, которую мы так ждали, да? Встали, вот что. Ну да, тяжело. Тем более вы еще раз. Да. Рекорд был 13,5. Это Ивар. Нет, Новая Зеландия. Сейчас приедем в магазин, я докупаем там кое-какие продукты, да, фрукты, не фрукты. Потом можем перекусить. Да, отлично. Потом заедем на горячие источники, искупаетесь после, ну, снять эту самолетную грязь. Да. И поедем уже туда. А Олег, что-то тебе понравилось. Уже базары гэлады. Юнгюль, а? Юнгюль демей олмаз. Телешка долдырып чалмышейни. Bunu ben yarısını demek olarak şey yemeyecek. Adam hazır dedi, gene bir balık da baka, ikra. Gene buradan pazara, orada yakışı balıklar var, ikra. Çünkü Kamçatka ikra ile güzel yeridir. Buraya geldin, ikra yemezdinse, yapısını. Çizimizler var, gelin de eve de apara. Apara, yoksa. Alalik. Böyle. Böyle, programı yavaş yavaş almaya. Ali, ne olur? Geldik. Bu Kamçatka gelesen bu... Nemətlərdən yeməyəsən. Bax, düzgün deyil, hə? Ən naturalını veçlərdir orada yəni. Amma əsas natural iqir bizə aldan sonra. Biz gedəndə özə bizə lap bazara girəcək. Balığın özündən tapıb çıxardırıq. Yaxşı balıq aldı, aksiyonunu. Hə, hə, hə. 2 cürə, kranın da 2 cürə. Ən yüngül də, orada zaqda yeməyə. Mənim fikrim var ki, ancaq bal pansılarının qidalana. Belə fikirləşmişik, birinci gün gələndə bütün keflərimizi sırayət edək. Əslində, bu proqramın sonunda olmalı idi, ondan sonra. Amma boş vaxtı olduğu üçün istədik biz təhsil edək. İqirdə, hə? İqirdə. Gətirdi burası, olsun. Orta yeməyindən sonra gəldik bura. Bu, vulkanın ətəyindən çıxan isti istoçikdir. Yəni, müalicəvi əhmətlis olduğu üçün burada adasa 45-50 dərəcə istoçikdir. Həm də su çəkirəndən sonra bir dənə soyuq sayacaq. Soyuq su, bir az şəkillər var. Bana axı şəkillər var, göstərəcək, baxır sizdən. Çox manaqlı yerdir. Qıraqda şəkillər göstərməsəm. Buranın bütün böyük tağların hamısında demək, vulkanlar vəziyyətdədir. Şəkillərini də vurur orada. Игорь, это получается как бы специальная вода, да, идет получается? Ну, она со скважины идет. Из-под земли бьет. Из-под земли, да? Вулканическая. Вулканическая вода. Сам или на... Сама. Сама, да? Сама, да. Там просто скважина сделана, и трубы уже распределены. Вообще, отопление тоже можно, да? Да, отопление можно. Да? В Эссе есть у нас поселок такой, Эссе. Вот 160 километров. Там отопление. Они на нем, да? Германный, кажется, тоже этап. Да, холодно. Капсатканы özünden düz 4 saat yol gelmişik. Qarın içində. Dağlar aşağı-aşağı. Çox maraqlı çaşırış tutamız var. Baxacaq ona çox gözəl yerdir be. Qar düzü biraz azdı, amma gene sürmək olar da baxacaq da.
Biz düşürük. Yetti de daha biraz düşe. Hamamdan sana sonra gelmişik buradan yerleşirik. Hala tam adaptasiya olmamışıq. Yerimizə yerləşək, işlərimizi yığaq, hazırlaşıb sabah ova gedəcəyik. Bir günlük bazarımızdır. Böyüm burada qalıb, səhər işlər təzədən yıxıb, hazırlaşacaq yuxarıca. Halalik. Bax, bahçıda yediğimiz ikralardan nəyim? Bunu balığı tutub qarnından çıxatmışıq biz. Bu biri. Bu ikincisidir. Bunu açacağım da görün bu nədir burada. Açmaq lazımdır. Göstərəcəm sonra sənə. Moş bir dət bir. Atxır. Bax. Baxın görün gözəldir. Uf, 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 uf. Масло. Масло, икра и хлеб. Ну, вообще-то это хороший завтрак, но мы ужинаем тоже так. Снегра чарасы. Даже бы... Имеем право. Даже бы на Россию дадо хазарама базарла. Угу. Але, бир сөз деместинем сізе. Нуш болсун. Там змок. Закрыть или открыть? Да, закрыть. Сабаха хэр, Але. Bu bizim vaxtla deyim ya, yeri vaxtla deyim. Yeri vaxtla haradasa 9'a işlemişti biz. 9'un yarısı olan üzere çıkmışıq eşeğe. İşte neredeyse akşam bir saatinden kabak 25 dereceydi, şimdi düşüp 20 derece. Hava güneşli, büyük bir uşaq da var. Yaxşı kalınca yemişik. Neyse bir problem yoktu. Başında her şey yüklenmişik. Arsa bir 10-10 metre yakın. Maşına gedenden sonra 15-20 dəqiqə bizim vodka ilə sağa keçin. O sinəqə fotları yer. Ola bilə o boyunda uca başlayarsın, biz o yerindən biz iki yerə bölünəcəyik. Biri eşlər daşacaq, biri isə demək apod eləyəcəyik. Həm də şey deyir, bazıya gedə. Heyvan da çıxa bilər, yaxşıdır seçəcəyik, biz bir təlas bilir. Bu ovdur da, yəni hər şey ola bilər. Baxacaq da görək nə tarif. Yaxşıdır. Dostlarına yes, əla, yaxşı yemişik. Düyəndən beynə yarımçıda ikra yemişik. Super. Balıq, ikra. Özümün üstündə götürmüşük. Allah qəsə gəlində Bakıya da apıradıq. Gələ. Güzel qulaqlarım üçüdür. Mən çoxdan arzulurdum belə soyuqda. Əsrəyətə görmüşdüm belə soyuqlar, amma maraqlı oldu mənim üçün çox belə. Hələ bir də soyuqdur. Amma biraz dursan üzrə hissəyirik. Baxdırın üzrə qızarı. Gördük. 100 litr benzin apar, dircoklar üçün. Çünki bir nəfə qalacaq burada. Burada hələlik 25 göstərdi, yuxarı qalxacaq, 25-ə qalxacaq. Qalan ortasını gedərdi, yadasa bir 15-20 dəqiqəlik suyun içini lofkada hərəkət eləyəcək. Müşəri yığırıq, beşimiz az dəyir. Amma bəzi hissələr aparılıb oradadır, bazarın özündədir.
по борту, блин, так. Держись за сумки и по борту вот сюда проходи, прямо сюда. Sakinden çözemezdi ki böyle bir bu tür beri. Bu tür şerahta da ekstrem bir yaşayacak o günler. Batarya kadar sıralı doğru. O sınıftan da hepsi yok. Geldi sahile çatdıq üzə. İndi beşlərimizi yığırıq. Sinekokot dağının üstünə. Və dalışı. Buradan görsən burada dağları dağları çatıracaq. Oldu. Buz olduğuna görə biraz çətinliklə gəldik. Siz yaqın görsən burada. Ona gəldiniz. Əsıl ov budur. Görək sonra da qalır burada. Görək. Ənə soyuqda. Cəmət olmasa bunu seçərdi. O 25-dir. Biz də gələk zaftaq. Aman soyuqda. Bugün, dün əziyyət çəkdin, bilirəm. Hər gün 18, 23, 25. Qalxa gedir. Sən əlim əli, dün ənən dalır. Dün ənə əziyyət çəkdin sən. Dün ənə öldükdirildi yaş. Dün ənə. Saat 10-dan saat 4-ə kimi dayanmadan sinəqoxodla öz ənə apasın yerlərdə çol, çöz. Neçə dəfə düşdüz yerə? 3 dəfə açdım, 2 dəm dizim. Demədim. Böyün ola bilər, 2-3 gələdə. Çox çatındır. Böyle bizə pasat yolun. Ola de, bələ baxın, da hələ qar var. No, sinəqoxod üçün qar azdır. Yox, hərəkət eləm. Həm də, çox apasın sürü, bab, 2 belə bunun arasından 40 ilə keçir, piyu, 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 piyu. Gedəli soyuqda, ey, qardaş. Rahatını götürdü, bir əziyyətdən sonra biraz sətin oldu. Biraz da travma almışsan. Biraz yük oldum. Yaxşı tutardı. 3 metr ardası göğü yox. Baxıb belini sərətə etsin. Sürənin də şey var idi, silah var idi. Belini biraz azıbdı. Belini sürətini götürdü. Bir qədər gedib apı da eləsinlər. Heyvanlar başqa yerini çəkər. Getdiyimiz yer bizdə qara az olduğu üçün çox hərəkət eləmir. 25-30 santim yağıb, amma sinəqoxod böyüncə gedərim, hərəkət eləmir. Hər burada deyib, gördüyünüz faydası olur. Böyük səsi o yəndədir.
dərini adı siz nəcis dərini olur. Hələ ki, üstü buz bağlamayıq, yəni üstünə təşkil olunur. Amma deyək, səhər bunlar üstündən belə-belə çəkmişsək. Hava çəkmişsək. Düzdür. Dünəndən böyün havada, dünən 25 dərəcə idi səhər bir çıxanda, böyünlə 15 dərəcə, 10 dərəcə xər gəlir. Böyün tıxatı başı biraz da çəkmiş. Amma artıq demək olar ki, üçün bilir. Amma dünən biz orada çəkmişsək. Doğru qədər. Üçün gəzirik, maraqlı yerlərdir. Burada indi qabaqda bir master sporumuz var. Ondan bir 300 metr qabaqda qaldığımız yerlər var. Çox özəl yerdir. Biz suyumu bizim dağlara da biraz oxuyur, biraz sıldırılmaq var. Dağlarda da qoyun deyirlər. Dağ keçsi. Dağ keçsi. Asiyyəzli baran. Burada dağlarda yay vaxtı onun da ovu olur. Avqust, sentyabr, oktyabr. Çətin oldu, heyvan da deyir, azı çapaq da çatındır. Belə, daha sonra şüksət edirik. Qabaq, başqırıq, nə qədər düşünür. Oldu. Bax, hey, dönək, nə dağılır ki? Да ты не бойся, не бойся! А дед меня вязли, вязли. Что ты? Супер, да? Иди давай. Ааа! Чанла! О, хватит! Məlim, məlim, sizi tanımaq olmur, heç görmək də olmur. Nəysə, yaman gülmüşsünüz. Qaranlıqdır, heç də görsəmiz. Hə? Sözlərindən bir dənə bilər bilərlər. Bir dənə yaxından var, hə, sə. Damı hazırlamış, sə. Yaman, ey yaman. Babeskanda çox uzun olacaq. Cün-cünlə hava soyur. Planı da dəyişmək olur. Orada dururam. İndi su zagonla axvot eləmək istəyirik. Görə heyvanı fırlayıb üstümüzə çıxada bilsə yaxşı olacaq. Gün-gün batır. Yerini vaxtların üçün yarısıdır. Hər gün burada 4 saat, 5 saat vaxt olur ov eləmək üçün. Gün çox tez batır. Maraqlı yerdir. Qar az olduğu üçün biraz ov çətindir. Heyvanı tapsaq da tez qaçır, aradan çıxır. Yaxınlaşmaq olmaq. Görək nəzər edin. Uzun çəkən 4 günlük əziyyətdən sonra baxır ki, biz öz trafiyyəmizə nail olduq. Düzdür, çox çətin idi. Qarın az olduğu üçün sinəqoxatla hərəkət edəmirdik. Yaşlı bir heyvana rast gəldik. Çox yeqirlərində böyük bir... 12 let, 12 yaşı. 12-15. Yeqirlərində böyük bir rolu oldu bunu tapaq üçün. Yəni, çəkidə, böyük ölçüdə çox gözəl bir trafiyyə rast gəldik. Amma bizi çox yordu bu. Yox, demək onlar bu il Kamçatkada qar yoxdur. Bu qar olmayanda sən onu çata bilməz. Çox çətin bir oldu. Çox. Mən demək onlar axırıncı gündür bizdə belə bir fürsət yaratdıq. Yorulduq. Soyuq da bir tərəfdən. Hava da düzdür, yaxşıdır, amma qar az olduğu üçün hərəkət edə bilmirdik. Yaxşı. Çox gözəl bir heyvanə rast gəldik. Əliyə də təbrik edirəm. Bu onu birinci Kamçatski losti idi. Evropeski var, bu da oca Kamçatki losti. Biz də getməliyik, çünki soyuqdur. Biz çox danışıq bilmirik. Səni təbrik edirəm. Sağ ol. Bizim Asifin də burada böyük bir rolu olmuşdu. İqri də. İqri toc... Sinlə pomagal. Da, uçum sinlə pomagal. Vatir razda daca səyəkoq xot slamali. Remantir ülis veçirəm sutra toc... Oçum trudna bulun. Ну, Все равно достали. Охота есть охота. Охота есть охота, Игорь. Спасибо тебе большое. Ну что, закругляемся? Да.
Надо выходить да. Холодно уже очень. Biz buradan indi yığışıb Petropavlovsk-Kamçatka. Petropavlovsk-Kamçatka bir iki vaxt, gün orada vaxt aparacağıq. İki gün orada qalıb üzə cəhdə vətənə dönəcəyik. Sağ olun. Sağ olun.